İctimai Televiziyanın her zaman musiqi layihəsində hoş gördüyü sizin her birinizi, əziz tamaşaçılarımız. Musiqinin göstərdiyi təsir inanılmazdır. Onu sözlərə sığdırmaq mümkün deyil. Musiqi varsa, həyat var. Və bizim layihəmizin əsas amalı gözəl əsərləri təbliğ etmək, onları yeni nəslə ötürmək və bu minvalla musiqiyə yenidən və yenidən aşıq olmaqdır. Xoş gəldiniz hər biriniz. Bizim musiqimizə, mədəniyyətimizə dünyada şöhrət və nüfuz gətirən görkəmli sənətkardan danışacağıq. Onun ifaları bir yenilik gətirdi Azərbaycan musiqisinə və bugün biz böyük fəxirlə Azərbaycan musiqisinin parlayan günəşi, SSR-nin və Azərbaycanın xalq artisti Heydər Əliyev Ordeni mükafatının laureatı sevimli sənətkarımız canlı əfsanə Zeynəb Xanlarova yaradıcılığından danışacağıq. Gəlin başlanğıcda bizim görkəmli sənətkarımız, əzizimiz Zeynəb Xanlarova haqqında süjeti bir yerdə izləyək. Buyurun. Nəğməsi ilə, təkrar olunmaz səsi ilə ölkələr gəzən, Azərbaycan musiqisini dünyada təbliğ edən tanıdan, sevimli və karifey sənətkarımız Zeynəb Xanlarova. Zeynəb Xanlarova Asif Zeynallı adına Bakı Musiqi Texnikumunu bitirərək opera və balet teatrının solisti kimi fəaliyyətə başlayıb. Leyli və Məcnun, Əsli və Kərəm, Şah İsmail operalarında Leyli, Əsli, Ərəbzəngi kimi obrazları məharətlə yaradıb. Aman kəm, məni rüsvay eyləmə, mən nə həcət ki qılım, şərh sənə halı bilim. Dili zarımda nə kim var, bilirsən, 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 bilirsən. Görkəmli xanəndə Seyid Şuşinskidən muğamın sirlərini öyrənən Zeynəb Xanlarovanın repertuarında muğamlar, təsniflər, Azərbaycan xalq mahnıları, bəstəkar və şərq xalqlarının mahnıları geniş yer tutur. O, həmçinin bir sıra mahnıların da müəllifidir. Ey bar dəmir bircə yolda, gəl al qadamın qadamın, bar dəmir bircə yolda, gəl al qadamın qadamın. Zeynəb Xanlarova Azərbaycanın qadın xanəndələri arasında Çahargah muğamının ilk ifaçılarından biridir. Xalq artisti ölkələri qarış-qarış gəzib, konsertlər verərək, müxtəlif xalqları Azərbaycan musiqisinin sehrinə salıb. Zeynəb xanım hansı ölkəyə qastrol səfərinə gedirdisə, öz musiqimizdən başqa o ölkələrin də musiqisini mütləq ifa edirdi. Böyük sənətkar Yəməndə müsbət 50 dərəcə istidə konsert verib. Əfqanistanda odlu silahların sədaları altında tamaşaçı qarşısına çıxıb. Keçmiş SSR-dən, eləcə də Azərbaycandan Yaponiyada konsert verən ilk müğənnidir. Zeynəb Xanlarova Azərbaycan Respublikası Milli Məclisinin deputatı olub. Müğənni Şöhrət İstiqlal və Heydər Əliyev Ordeninə layiq görülür. Türkün qolu bükülməz, Türkün gücü tükənməz, bir kərə qalxan bayraq, bir daha eləməz elməz, yaşa, yaşa.
yaşa, yaşa, yaşa benim xalqım. Bəli, dünyanın bir çox ölkələri Azərbaycan musiqisini məhz Zeynəb Xanlarovanın sayəsində tanıyıb, seviblər. Buna görə sənətkara sonsuz təşəkkürümüz və alqış payımız düşür, əziz tamaşaçılar. Zeynəb xanımın repertuarında üzü Üzeyir Hacıbəylidən bura bir çox bəstəkarların mahnıları ilə yanaşı, eyni zamanda özünün də bəstələdiyi biri-birindən gözəl mahnılar yer alır. Onlardan biri Bəs nə deyim mahnısıdır. Mahnının söz müəllifi Süleyman Rüstəmdir.
ne deyim, ne deyim, ne deyim. Yok benim başka gözellerde gözüm, senin icranına nece dözüm. Sana kurban bu Süleyman demeyim. Bes ne deyim, ne deyim, ne deyim. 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 Her zaman musiki sahnesinde Samir Piriyev, alkışlarınızla. Teşekkür ederim Ercan. Samir, bu mahnının özelliğiyle sizde yarattığı duygular, onun ifası zamanı, belki hansısa bir düşünceler, hatireler, sözsüz ki Zeynep Hanım'ın o güzel siması göz önüne gelir, doğru mu? Bilirsiniz, Zeynep Hanım'ın xoşbəxtliyi ondadır ki, o oxuduğu mahnılarda, əksəriyyətində, həmişə deyirəm ki, fikir vermişəm, kainata çox pozitiv bir enerji ötürüb sözləri ilə. Zeynəb xanıma təşəkkür edirəm bu mahnını ifa etdiyi üçün və mən də bu günləri bu gözəl verilişdə iştirak edib bu mahnını oxuduğum üçün mən də bu günləri bir evrənə bəxtəfərəm ötürdüm və inşallah ki, bəxtəfər olaq. Təşəkkür. Və biz bu mahnı ilə bağlı gəlin qonaqlarımızla söhbətlərimizi edək. Studiyamızda Respublikamızın xalq artisti, dəyərli tarzənimiz Zamiq Əliyev əyləşib. Alqışlarımız. Zamiq mənim, buyurun. Bu mahnı mənim çox yaxşı yadımdadır. Əlbəttə ki, xarici dövlətlərdə bu mahnıları o qədər biz ifa eləmişik. Mən həmişə deyirəm ki, dünya şöhrətli müğənni. Nəyə görə bu sözü dedim mən? Çünki mən bunların şahidi olmuşam. Bu mahnı oxunan gündən dəbə düşdü. Bilirsiniz, gözəllik ondadır ki, bu mahnılar çoxdur. O mahnıları ki, biz o dövrdə çalıb oxuyurduq, onlar dəbə düşürdü. Bilirsiniz, yəni bunu əlbəttə ki, belə mahnılar yaddan çıxmır. Bax, o mahnılardan biri də elə bayaqları ifa etdiyimiz bəs nə deyim. Əlbəttə ki, bu mahnı uzun illər yaşayacaq və sevə-sevə də oxunacaq. Çox minnətdarıq sizə, təşəkkür edirəm. Nadir Axundov, əziz tamaşaçılar, Azərbaycanın əməkdar incəsənət xadimi, bizim çox görkəmli televiziya, eyni zamanda musiqi xadimimiz. Gəlin alqışlayaq Nadir müəllimi. Nadir müəllim, sizlə davam edək. Çox sağ olun. Əvvəla çox sağ olun ki, məni dəvət elədiniz bu verilişə. Mənim ürəyimcə oldu. Niyə? Çünki Zeynəb xanım mənim həyatımda, mənim gözümün önündə, cavanlıq dövrlərim bu saat mahnılar səslənir, o cavanlıq dövrlər gəlir təsiratımdan, pərdə kimi gəlir, film kimi gəlir, keçir gözümün qabağında. İlk tanışlığımız 68-ci ildə oldu. Yeni il verilişinin çəkilişi idi 68-ci ildə. Mən sizə inandırım, Zeynəb xanımın oxuduğu o dəbə düşən bütün mahnıları ya Heydər Əliyev sarayında, o vaxt Lenin sarayı idi, orada olan dövlət konsertlərində olurdu və yaxud ki, yeni ildə ifa elədiyi mahnılar idi. Bəli. Niyə görə mən bunu deyirəm? Yəni, mən televiziyada uzun müddət işlədiyimə görə bu bütün yeni il verilişlərində mən redaktor olmuşam, musiqi redaktoru. Zeynəb xanım həmişə Ulu Öndər Heydər Əliyevdən sonra o təbrik eləyirdi xalqı, sonra ondan sonra onun mahnıları gedirdi. Xoşbəxt o bəstəkar idi ki, o seçim eləyirdi onların mahnısını və Zeynəb Xanlarova onun elə bil ki, möhürün vururdu. Və ondan sonra, o gündən sonra o mahnılar dəbə düşürdü. Çox sağ olun, çox sağ olun. Gəlin Əkbər Əlizadə, Respublikanın əməkdar artisti studiyamızda. Mən elə sözümün əvvəlində onu deyəcəkdim ki, bəlkə də bu proqrama, bu buraxılışa baxan tamaşaçılar təəccüblənə bilərlər ki, Əkbər Əlizadə bu proqramda nə əcəb. Amma mənim ətrafım, bütün qohum əqraba, tanış biliş bilirlər ki, mən Zeynəb xanım Xanlarovanın sənətini sevib sənətə səhniyə gəlmişəm və müğənnilik həvəsi ilə gəlmişdim. Amma talih qismət elə gətirdi ki, mən aktor olası oldum. Amma Zeynəb xanıma olan sevgi, istək, rəğbət, ehtiram günü bugün də mənim qəlbimdə yaşayır. Bizim ölməz rejissorumuz Arif Qazıyevin Zeynəb xanım haqqında çəkdiyi bir film var idi, sənədi film. Salam Zeynəb. Deməli, təsəvvür edin, Zeynəb xanım qayalıqda oğlu Ramin üçün mahnı oxuyur. Gəl ömrümün baharı, dəcəli Raminim. Bir də evdəkilər görürlər ki, mən ağlayıram. Ay, bala, niyə ağlayırsan, nə olub? Sən demə,
Mən qıskanmışam ki, ne için Zeynəb xanım mənim adımı yox, Raminin adını çəkir. Yəni o dərəcədə sevgi, məhəbbətim var Zeynəb xanıma. Biraz əvvəl Samir qardaşımız Bəs nə deyim mahnısını oxudu. Süleyman Rüstəmin bütün şehirleri qəlbə yatımlıdır. Deyir, mən kiməm, nəçiyəm, qoy ellər desin. Yazıb pozuram ki, könüllər desin. Məndən sonra gələn nəsillər desin. Bu 3-4 kəlmədə Süleymanındır. Bravo. Əziz tamaşaçılar, bizim studiyamızda çox gözəl aktrisamız, Respublikanın əməkdar artisti Dilarə Əliyeva əyləşib. Gəlin, alqışlayaq Dilarə xanımı. Hoş gelmişsiniz. Hoş gördük, çok sağ olun. Bugün biz sözün əsl mənasında tarix yazan, büyük bir xanlıq yaradan Zeynəb Xanlarovanın yaradıcılığının gecəsinə toplaşmışıq. Yaman sözdü ya, xanlıq yaradan. Bəli, bunu Dilarə xanım deyə bilərdi, söz oyunu. Bəli, və bir daha Samir Piriyevin bu mahnını, möhrü vurulmuş bir mahnını oxuması və keçirdiyimiz hisslər ona dəlalət etdi ki, həqiqətən Zeynəb xanım çox böyük zövqü, tərzi, fərqliliyi ilə sevilən bir sənətkardır. Eyni hissləri yenə keçirdik. Bu mahnını eşidərkən insan sevir, sevilir. Bu mahnını eşidərkən insan doğmalarının qədrini bilir. Bu mahnını eşidərkən kiməsə yaxşılıq etmək üçün, sevindirmək üçün əlindən gələn və gəlməyəni etmək istəyirsən, yaşasın Zeynəb xanım Xanlarova sənəti. Çox sağ olun, var olun. Cabir Novruz və Oktay Kazımi tandemi Azərbaycan musiqisinə çox böyük əsərlər yaradıb və bu mahnıların böyük əksəriyyətinin də ilk ifaçısı elə Zeynəb Xanlarova idi. 1980-ci ildə Cabir Novruzun sözlərinə bəstəkar Oktay Kazımi Cavanlığın mahnısını yazdı. Gerdi durdu dözdü cavanlığın çok illere sine gerdi durdu dözdü cavanlığın ömrü çiçek kadar oldu sevinç oldu keder oldu niçin geldi gider oldu kimden küstü cavanlığın.
Her zaman musiki layihəsində Respublikanın əməkdar artisti Arzu Əliyeva. Arzu xanım, xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür edirəm Salih bəy. Çox sağ olun. Zeynəb Xanlarova Azərbaycan mahnı ifaçılıq sənətinin sütunudur. Biz bütün ifaçılar onun repertuarına hər zaman müraciət edirik və edəcəyik də. Çünki istənilən bir mahnı, belə deyək, gözəl, zövq oxşayan bir mahnıya müraciət edəndə baxırsan ki, Zeynəb Xanlarova bunu ifa edibdir. Bu da deməkdir ki, onun böyüklüyüdür və onun mahnı ifaçılıq janrında çox ciddi bir rolü olduğunun sübutudur. Mən də Zeynəb xanımın repertuarına, çox geniş repertuarına azacıq da olsa müraciət edə bilmişəm. Deyərdim ki, bir 20 mahnı oxumuşam. Təsəvvür edin, bu çox az bir hissəsidir. Aynə, gözəl. Və yaşasın bizim sənətkarımız. Əzizlərimiz, bizim studiyamızda Respublikamızın xalq artisti Sadıq Zərbəliyev iştirak edir. Hansı ki, İllər uzunu Zeynəb xanımın ansamblində çalışan və bugün də fəaliyyətdə olan bir musiqiçidir. Sadıq müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Buyurun, Zeynəb xanımla bağlı, bizim musiqimizin o günəşi ilə bağlı nə sözünüz, nə söhbətiniz? Çox sağ olun. Zeynəb xanım Türk dünyasının fəxridir. İkinci Zeynəb xanım tarixdə olmayıb, olmayacaq da. Deməli, biz Yemənində olanda, 82-ci ildə, Əli Məhəmməd Nasir vardı, Yemənin prezidentiydi. Zeynəb xanım oxudu, oxudu, gəldi Əli Məhəmməd Nasirin yanında durdu ayağa. Hamı əl çaldı, orada bizdə qızıl onluq deyirlər, daha belə, ola o fason iki od, üç od tökdülər belə yerə, Zeynəb xanım heç nəyə baxmır, oxuyur. Birdən elə oldu ki, bir dəqiqə, dəqiqə yarım ışıq söndü, ya aparatdan idi. Zeynəb xanım mikrofonu qoydu yerə, bu tarixdir. Mikrofonu qoydu yerə, nə tər oxdursa, zaldan neçə min adam durdu, 2-3 dəqiqə əl çaldı. Bu Zeynəb, bu Zeynəbdir. Bəli. Bu tarixi Zeynəbdir. Bunlar hamısı çox mühüm xatirələrdir, biz davam edəcəyik. Əziz tamaşaçılar, bizim hal-hazırda qonaqlarımız sırasında çox dəyərli bəstəkar, şair, sevə-sevə misralarını, mahnılarını dinləyib oxuduğumuz xanım İsmail qızı əyləşib. Xoş gəlmişsiniz xanım. Mən sizə elə sizin öz misranızla sualı ötürmək istəyirəm. Xanım yazır ki, ürəyə ürək verəndə ürək daha da ürəkli olur. Siz bir fikrə baxın ha. Zeynəb xanım, xanım elə bir ifaçıdır ki, bax, ürəklərimizə ürək verərək bizi ürəkli etdi. Elə də xoş gördük hamınızı. Doğrudan da o sənətkar ürəklərə yol tapır ki, o ürəklidir. O hər şeyə ürəklə yanaşır. Zeynəb xanım mənim çox sevimli, belə deyim, müğənnimdir. Mən elə uşaq vaxtından, özümü tanıyan vaxtdan hər an, hər il yeni il şənliyini gözləyərdim həsrətlə ki, Zeynəb Xanlarova o, belə deyək, möhrünü vuracaq və onun bir qəribə enerji ötürücülüyü var idi. Onun çox belə qəribə bir aurası var idi. O deyirdi ki, doğrudan da o necə ki deyirdi, dünyanın xoşbəxti mənəm dünyada. Və elə hamıya deyirdi ki, xoşbəxt olmağa səbəb var. Bu mahnı da doğrudan çox gözəl mahnıdır. İlləri arxada qoymuş və gələcəyə də gedə biləcək bir mahnıdır. Bu mahnı dinləyəndə cavanlığımız yadımıza düşür. Və kim ifa edirsə etsin, çox gözəl mahnıdır. Və biz orada Zeynəb xanlarının səsini eşidirik, ürəyini eşidirik. Onun o əllərini yana açıb bir azadlıq təmsil edən bir jesti var. Bax, onu və hamıya deyir ki, yaşayın da, yaşamağa o qədər səbəb var ki. Ay, sağ olun, əla, çox sağ olun. Yeri gəlmişkən, bax, bizim studiyamızda Respublikamızın əməkdar artisti, elə özü cavan, elə mahnıları da, səhnədəki hərəkətləri də hər zaman gənc olan Rəşad İlyasov əyləşib. Mən başqa bir məqamlara istəyirəm toxunum. Məsələn, çox gözəl sujet hazırlanmışdı əməkdaşlarınız. Orada Çargahın ilk ifaçısı, xanım ifaçısı kimi qeyd olundu. Bu zona kəndində bir Lalə xanım var. Elə yaşı təxminən Zeynəb xanım, yaşı civarlarında olar. Deyir, mən gənclik dövrümüzdən Zeynəb xanıma pərəstiş edirdim. Onun mahnılarını hər zaman qeyd edirdim, sözlərini falan.
Deyilənə görə onun dediyini deyirəm ki, bir gözəl Humayunu var imiş Zeynəb xanımın. Çünki Humayun da çox çətin muğamlardan biridir və gənclik dövründə Seyid Şuşinskinin o tələbəsi olandan bir az sonra Humayun ifa edib. Çox təəssüf ki, Humayun qalmayıb. Amma çargah Zeynəb xanım ilk xanım ifaçısı kimi bizim tarixdə, musiqi tarixində var. Sadıq müəllim çox düzgün qeyd elədi Türk dünyasından. Bir faktı deyim sizə, Sovet dövrünün o tuğyan elədiyi bir vaxtda, bu YouTube-da da Ulu Öndərinə Zeynəb xanımın kiçik bir diyaloğu var. Orada da bu məqama Zeynəb xanım toxunur. Zeynəb xanım əli məşqlərdə özü dedi mənə ki, dedilər ki, sən bu qədər mahnı oxumalısan. Mən də dedim, bu qədər mahnılar oxuyacam və repertuarda Türk mahnısı vardı. Səni yalancı, səni aldatdım bəni, Mahur üstə bir mahnıdır. Zamiq mənim, siz müşahid eləmişsiniz onu. Mən də dedim ki, zalda Türk dünyasının gözəl ifaçısı Emel Sayın əyləşib. Mən Türk mahnısı oxuyacağım. Amma bir Sovet dövründə o vaxt ki, çox öndə gedən xanım məmurlarından biri olduğu üçün deyiblər, Rus mahnısı oxu, oxumayıb, Türk mahnısı oxuyub. Ondan sonra efirdə, konsertlərdə müəyyən qadağalar olub. Heydər Əliyev də soruşub ondan ki, sən niyə görsənmirsən, niyə çıxmırsan? Belə bir məqam. Yəni, indi biz müstəqilliyimizə qovuşmuşuq. Türkiyə bizim canımız, ciyərimiz, amma o vaxt gəlin etiraf elə ki, çox çətin bir dövr idi. Türkiyənin adını tutmaq, Təbrizimizi, Ərdəbilimizi qeyd eləmək. O vaxtki dövrdə Zeynəb xanım bu addımları atıb. Bilirsiniz, çox əl çatmaz bir məqamlardır bunlar. Rəşad, mən üzr istəyirəm, bu yerdə çox vacib bir məsələyə toxundunuz. Baxın, Zeynəb Xanlarovanın Azərbaycan dilində oxuduğu mahnıların hamısı bugün oxunur, dillər əzbəridir. Bəs bizim ifaçılar, elə məsələn siz özünüz, onun xaricdə əcnəbi mahnıları ki oxuyurdu, onları necə, oxuyurmu bugün ifaçılar? Əlbəttə oxuyuruq, əlbəttə həm instrumentalistlər üçün bu mahnılar çox gözəl mahnılardır. Maldav mahnısı var, Balqar mahnısı var. Siz oxumusunuz o mahnılardan? Mən də oxumuşam, bəli, mən Türk mahnılardan. Bəlkə zülzümə eləyək hansısa biri, hansı yadınıza düşsə, yaxşı olar da. Bayaq Əkbər Süleyman Rüstəmdən bir gözəl şiir dedi. Balaca bir zümzümə gözəl olar. Zeynəb xanımın... Əfqan mahnısını oxu. Əfqan. Leyli, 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 çan, çan, çan. Mənə xoş dilə vərman. Bə qabulə nə omədi, çan, çan. Mənə xoş dilə fərman. Halaldır. Bəs niyə qabulə gəlmədin? Qabul Əfqanistanın paytaxtı sevgilisinə belə xitab edir ki, Leyli can, mən gəldim, amma sən niyə qabulə gəlmədin? Bizim görüş yerimiz. Sözlərdə bə qabulə nə omədi, çan, çan. Çox sağ olun Rəşad, minnətdarıq sizə, davam eləyəcəyik. Bizim həmkarımız Nigar Sabir qızı da bugün bizimlə birlikdədir, əziz tamaşaçılar. Və çox istəyərdim ki, Nigarın bu mahnıdan aldığı zövqü bir özündən eşidək. Bilirsiniz, Zeynəb Xanlarova elə sənətkardır ki, belə sənətkarlar ümumiyyətlə çox azdır. Təbii ki, o sənətin bir zirvəsidir, amma onun həm də bir tərzi var idi. Geyim tərzi, aksesuarları, ziynət əşyaları ki, o zaman mənim yadımdadır ki, indi dünya starları çoxdur da, o zaman da var idi, bu zaman da var ki, gənclər onlara baxırlar, onlar kimi giyinmək istəyirlər, saç düzümlərini o cür etmək istəyirlər. Amma mənim yadımdadır ki, o zaman da Zeynəb Xanlarova tərzi var idi. Yəni, hər kəs maraqla gözləyirdi ki, bu dəfə görəsən Zeynəb Xanlarova konsertində nə giyinəcək, hansı ziynət əşyalarını taxacaq. Yəni, öz tərzi olmaq da başqa bir aləmdir. Və mən uşaqlığımda Zeynəb Xanlarovanı necə görmüşəmsə, elə bugün mənim üçün o zirvədə də qalıb. Heç dəyişilməyib. Yəni, zaman dəyişib, biz dəyişilmişik. Amma Zeynəb Xanlarova dəyişilməyib mənim üçün. Mən belə başa düşdüm sizin bu sevgi ilə söhbətinizdən ki, sizin uşaqlıq dövrünüzün bütün pal-paltarı Zeynəb xanımın stilində olub, hə? Bugün də belə xüsusi görsənirsiniz. Əziz tamaşaçılar, bizim studiyamızda aktyor Rəşad Kəsəmənli iştirak edir. Gəlin alqışlayaq və Rəşada söz verməzdən əvvəl mən istəyirəm növbəti alqışı bizim böyük və əziz şairimiz Nüsrət Kəsəmənlinin ruhu üçün səsləndirək. Rəşad çünki bu ocaqda dünyaya göz açıb və bu ocaq sənət ocağı idi. Təbii ki, Zeynəb xanımla bağlı söhbətlər, ilıq xatirələr çoxdur. Buyurun. Belə bir maraqlı bir hadisəni danışım sizə. O vaxt, belə deyək, mahnı ilə bağlı tez-tez Zeynəb xanlarova ilə gedirdi atam və məni də aparırdı. Mən o vaxtı uşaq idim, sadəcə olaraq çox sənətkarın evinə gedirdim. Onlardan biri də Zeynəb xanlarova idi, amma uşaq idim yenə də. Mənim üçün o, belə deyək də, bir evdən bayra çıxmaq bəhanəsi idi. Bir dəfə də gedəndə Zeynəb xanım mənə bir oyun bağışladı. Stol üstü oyun. O vaxt yadınıza gəlir, futbol oyunları var idi. Stol üstü futbol oyunları var idi. Onu bağışladı. O vaxtdan mən həqiqətən futbolun qatı azarkeşinə çevirildim. Qatı azarkeşinə.
Yani ben burada Zeynep Hanım'a bildirmek istedim. Zeynep Hanım, yani bu günleri bizim evimizde bak olan o səsküyə səbəb həmin o futbol oyunudur ki, bu günləri evimizde həmin futbol səsküyü gəlir. O oyuncağı qoruyub saxlamamışsınız. Kaş ki qoruyaydım. Kaş ki onu qoruyaydım. Amma o oyuncağı mənə verən insanın sevgisini ürəyimdə qoruyub saxlamışam. Özüm əcəb. Əsas da budur. Əsas da budur. Mən indi bilirəm ki, hamımız istəyərik və arzu edərdik ki, Rəşadın o uşaqlıq vaxtında olaq ki, o hədiyədən bizə də pay olsun. Nə gözəl. Biz davam edəcəyik. Rəşad, çox sağ olun. Çox xoş xatirə idi. Əziz tamaşaçılar, biz növbəti mahnının adını çəkək. Gəl al qadamı. Var demir bircə yolda, gel al qadamı, qadamı. Var demir bircə yolda, gel al qadamı, qadamı. Gel al qadamı, qadamı, gel al qadamı, qadamı. Gel al qadamı, qadamı, gel al qadamı, qadamı. Gözler badamı, badamı. Bir
Bəli, hər zaman musiqi səhnəsində Səbinə Ərəblini gəlin alqışlayaq. Təşəkkür edirik Səbinə xanım, buyurun. Mənim üçün çox xoşdur bugün bu verişdə iştirak eləmək. Çünki biz bu mahnılarla böyümüşük, bu mahnıları çox sevmişik və ifa etməyi də sevə-sevə ifa edirəm. Zeynəb xanıma Allah can sağlığı versin, hər zaman yaşasın, yaratsın, yeni-yeni mahnılar ifa etsin, biz onları öyrənək və bu gözəl səhnələrdə oxuyaq. Çox sağ olun. Alqışlarla Səbinə Ərəblini yola salırıq, əziz dostlar. Minnətdarlığımızı bildiririk və Zamiq müəllimdən davam edək. Zamiq müəllim, buyurun. Bizim Əfqanistanda olduğumuz görüşlər. Siz təsəvvür edin ki, bizə dedilər ki, rəhbərlikdən ki, Əfqanistana gedmək lazımdır. Bir dövlət tədbirində dedilər, Zeynəb xanım ora gedə bilərmi? Və biz də razılıq verdik. Təsəvvür edin ki, nə gündə idi Əfqanistan? Müharibə, qabaqda BTR gedir. Siz təsəvvür edin, onun sonra gələn o toz və biz qaz 24-də, mən Zeynəb xanımla oturmuşam, qabaqda da bir avtomatçı, sürücünün yanında və arxada da avtobus gəlir, kollektiv üzvləri gəlirlər. Və belə çətinliklərlə biz o tədbirləri keçirmişik. Bizdə bədii şura var idi Aslıvədə. Böyük bəstəkarlar Bədii Şuranın üzvü idi, Fikrət Əmirov idi, Rauf Acıyev idi, Tofiq Quliyev. Günlərin bir günü Cahangirov dedi ki, bu nədir? Mən mahnı yazıram, mahnının içərisində muğam oxulur. Mən muğam yazmışam bir yam orada. Niyə oxuyurlar? Bunları ləvq eləmək lazım, icazə vermək lazımdır. Bir qərar qəbul elədilər ki, xalq mahnısında oxusunlar, təsnifdə oxusunlar, ancaq... Bəstəkar mahnısının daxilində muğam oxunmasın. İndi yeni ilə hazırlaşırıq. Mən də Zeynəb xanımla zəngləşmişəm, deyirəm, Zeynəb xanım, nə mahnılar olacaq? Deyir, valla nadir, mən deyir, Fiyalətəvə gedirəm indi, zapis eləyəcəyim. Deməli, qara günlüyümü qablaşdırdım, getdim Fiyalətəvə. Özü ki, onun zapisi axşam saat 6-da başlayır, gecə saat 2-yə, 3-ə kimi. Yəni, bir günü onu... yazıb qutarmalıdır. İndi ürək əliyə bilmirəm ki, sən bu mahnıda muğam oxuma yenə. Özə ilə gözəl muğam parçası oxuyub. Gəldim səhər işə, fonogrammaları götürdüm. O günün axşam saat 9-da çəkilişidir. Əvvəlcə girdim rəhmətli Eşad müəllimin yanına. Dedim, Eşad müəllim, o gün nə bir söhbət oldu. Dedim, nə söhbət? Deyirəm, Bədii Şurada muğam nə əlaqədər? Hə, hə, nədir ki? Deyirəm ki, mən o günləri getdim zapisə, Fiyalətov studiyasına. Zeynəb xanım bir dənə gözəl muğam parçası oxudu. Valla, mənim əlimdən gəlmir. Mən ona deyim ki, onu oxuma gələn. İkincisi, onu çıxartmaq mümkündür. Mahnının keyfiyyəti, həm də ki, mahnının məzmunu itəcək. Deyir, Zeynəbə nə lazımdır, olar. Heç kəsə yox, Zeynəbə olar. Gözəl, bax, budur sənətin qüdrəti və sənətkara inam. Çox sağ olun. Dilarə xanım, sözünüz var. Bayaq Səbinə Ərəblinin də ifa elədiyi mahnıdan söhbət gedərsə, bir qadın yalnız bu qədər naz eləyə bilər ki, küsmüşəm, gəl çəkmə nazımı, gəl al qadamı. Əla. Adam belə olanda elə küsmək istəyir. Doğru. Alqışlarımız Dilarə xanım üçün çox özünə məxsus yanaşma ilə mahnılara şərhlərini bildirir. Növbəti eşidəcəyimiz ən gözəl mahnılarından biri Zeynəb xanımın İstəyirəm görəm səni. Bəh, bəh, nə gözəlliyi var bu mahnıda. İnanılmaz könlüm ya da işkin məni salıb o da gecə yatıb yuxumda da İstəyirəm görəm səni Bahar gəlib göyçəmənə yar, istəyirəm görəm səni. Ətir
saçır ya sevenler yar. İsteyirəm görəm səni. Bahar gəli göçəmənə yar. İsteyirəm görəm səni. Tomris, alkışlarımız aziz dostlar. Tomris estrada janrında oxuyan gənc ifaçılarımızdandır və bizim də bu layihənin elə üslubu, fərqliliyi odur ki, müxtəlif ifaçı janrlarına aid olmasalar da, onları cürbəcür mahnılarla meydan verək ki, özlərini ifadə etsinlər və Tomris də bugün bax, bu xalq belə deyək, üslubuna yaxın olan bu mahnını bizim üçün özünə məxsus bir şəkildə ifa elədi. Tomris, buyurun, sizin də Zeynəb xanımın repertuarına yanaşmanız və özəlliklə bu mahnını oxuma cəsarətiniz. Cəsarət, düz dediniz, cəsarət. Çünki ilk dəvət gələndə
çox get-gəli oldu ki, oxuyum, oxumuyum, bu cəsarət varmı, yoxmu? Yəni, hətta zəpsə girəndə də, yazılışa girəndə də və bir ilk dəfə aranjmanı işləndə də dedim, ay Allah, mən deyirəm, mən eləyim mi bunu, yoxsa daşa tutacaqlar? Amma dedim ki, yox, yəni, hər kəsin hər mahnını öz hiss elədiyi tərz var. Ona görə mütləq deyil ki, məhz Muğam Boğazları ilə ifa eləyək. Əsas odur ki, hissiyat olsun mahnıda ki, bu mahnının sözləri də çox gözəldir, musikisi də çox gözəldir. Yəni, mən böyük zövq aldım və mənim üçün çox qürur verici bir hissdir ki, Zeynəb xanımın repertuarından bu cür mahnını ifa elədim. Çox sağ olun, Tomes. Alqışlarla yola salırıq sizi. Uğurlar, müvəffəqiyyətlər arzu edirik. Və Sadıq müəllim, buyurun. 87-ci ildə deməli, ikinci dəfə biz Əfqanistana girəndə Özbəkistandan getdik. Özbəkistandan da gedəndə vertolyot, hərbi vertolyotla bizim xəbərimiz olmayıb. Samolyot vertolyotda Zeynəb xanıma qol çəkdiriblər. Ki, vertolyotu vura bilərlər. 5-6 gündən sonra bizim bir 15-20 bağlarımız şəhid oldu. Mən orada gördüm ki, Zeynəb xanım nətər gələndə uşaqlar hönkürlərdə ağladı. Zeynəb xanım da belə mərdliklər, belə qeyrətlər görmüşük. Bir də birini deyim ki, yəni o vaxtlar aşıq alını, Şuşanın dağlarını Zeynəb xanım evində məşq edərdik. 4 saat, 5 saat. Rəşad buradadır. Elə hindi də 4 saat, 5 saat məşq edirik. Biz geri gələndə biraz yoruluruq, amma maşallah Zeynəb xanım yorulmaq... Çox sağ olun, Sadıq müəllim. Bu mahnıda həyat eşqi var. Əgər kimsə öz yarını görmək istəyirsə, tək onun səsini eşitmək istəmir. Onun gözlərinə də baxmaq istəyir, onun varlığını hiss etmək istəyir. Və mən deyim ki, Zeynəb xanımın oxuduğu mahnıların sözlərində tərbiyələndirici, çox böyük əhəmiyyət, mahiyyət kəsb edəcək məqamlar var. İndi mən yadıma saldıram, Zeynəb xanım... Kimin bəstəsinə mahnı oxumuş olsaydı, mən o dəqiqə gedərdim kitabxanıya, görürdüm oxuyub Zeynəb xanlar və Nəbi Xəzri, mənim ürəyim. Mən Zeynəb xanımın oxuduğu mahnıya görə məndə şeiriyyata, poeziyə böyük həvəs yarandı. Mən gedirdim Nəbi Xəzrinin şeirlərini oxuyurdum. Durna qatarı, Bəxtiyar Vahabzadənin sözləri. Gedirdim Bəxtiyar Vahabzadənin şeirlərini oxuyurdum, mənimsəyirdim. Mənim yadımdadır 91-ci ildə. Biz Türkiyədə bir kanal var. O vaxtda var idi, indi də var. Star 1-in dəvəti ilə Zeynəb xanımın yeni il konserti orada çəkilirdi. Star 1-in özündə. Biz getdik, yığışdıq, Dilarə xanım, hamımız gedmişik. Mənim yadımdadır, girdi içəri o televiziyada. Zeynəb xanımın kostyumları keçdi qrim otağına. Bizə ayrı qrim otağı verdilər. O bizi qarşılayan prodüserlər dedi ki, hə Zeynəb xanım, bantları verin, türkçə dedi. Yəni, fonoqramları verin belə. Zeynəb xanım dedi, bant nədir? Dedi, fonoqramaları verin ki, biz yuxarıda səsləndirik, siz də keçib əyləşməlisiniz. Dedi, mən fonoqram oxumuram, mən canlı oxuyuram. Dedilər, yox, verilişin formatı belədir ki, yazı olacaq və sizin fonoqramalarınız. Həmin gün çəkiliş olmadı, bizi göndərdilər Türkiyədə, İstanbulda çox böyük bir studiyalardan biri vardı. Biz girdik, 4 mahnı Zamiq müəllim, sizinlə bir yerdə yazdıq, Sadıq müəllim. Ondan sonra, 2 gün sonra səfər uzandı, 2 gün sonra getdik televiziyaya, 4 mahnı oxuduq. Ondan sonra bir konsert düzənləndi. İstanbulun Abdi İpekçi Spor Salonu, hansı ki Sərtab Ərənər orada oxumuşdu Eurovision 2003-cü ildə Türkiyənin Eurovision olanda 40 min adam tutur. Bax, biz orada konsert verdik, yadımdadır. Çox sağ olun, Rəşad. Təşəkkür edirik. Zeynəb Xanlarovanın bir şəxsiyyət olaraq mahiyyətini və bir sənətkar olaraq gücünü, qüdrətini bu ifadə, bu söz tam mənasıyla verir. Gəzir ölkələri nəğməm dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Mənəm minnətdardır nəğməm dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Dünyada nə qədər sərhəd
Azərbaycanın xalq artisti Mələk xanım Eyyubova. Çox sağ olun Mələk xanım. Buyurun, buyurun zəhmət olmasa. Uşaqlıqdan bu sənətə həvəsi olan hər bir gənc xanım özünü Zeynəb xanım oxşadıb. Onun mahnıları ilə böyüyüb. Nəinki səsini, özünü. Şəxsən mən uşaqlıqdan hər zaman demişəm. İndi də deyirəm, illərdir səhnədəyəm, mən Zeynəb xanımın sənəti ilə yaşamışam, böyümüşəm. O arzularla böyümüşəm ki, mən də gələcəkdə bir Zeynəb kimi ulduz olacam bu səhnələrdə. Və həqiqətən də biz çox xoşbəxtik ki, bizim Zeynəb xanım kimi gözəl sənətkarımız olub və təbii ki, hər bir sənətkarın yanında onun güclü komandası olmasa bu mümkün deyil. Zeynəb xanım çox xoşbəxt bir sənətkar olub ki, onun çox güclü yanında musiqiçilər, çox güclü onun komandası olub. Yenə deyirəm, Allah Zeynəb xanımı bizim Azərbaycan xalqına çox görməsin. Həqiqətən bir ulduzdur, gəlib parlayır zirvədədir. Çox sağ olun, Mələk xanım. Xanım İsmail qızı ilə davam edək. Demək, bu doğrudan bu o mahnılardandır ki, burada sevginin bütün formaları var. Vətən sevgisi, bir insan sevgisi, qadın sevgisi, sənətkar sevgisi və doğrudan da uğurlu bir ömür yaşayan, öz nəğmələrini, öz vətənini dünyaya tanıdan, sevdirən bir sənətkarın və bir şəxsiyyətin bütün enerjisi bu mahnıda var. Bir hadisəni də demək istəyirəm, bir xatirəm var. Buyurun. Demək, mən bu şeiriyyatdan, musiqidən əlavə həm də mənim bir jurnalistik fəaliyyətim var idi. Günün bir günü 525-ci qəzetdə mənim bir səhifəm var idi, jurnalist kimi, mədəniyyət səhifəsi. Bir gün gördüm ki, bizim baş redaktor Rəşad Məcid mənə yanaşdı, dedi ki, xanım, biz Zeynəb xanımla arvadan müsahibə götürmək istəyirdik. O bizə zəng çaldı və dedi ki, mən istəyirəm ki, məndən müsahibəni, gözəl şeirlərini eşitdiyim və nəğmələrini dinlədiyim və bir jurnalist kimi dəyər verdiyim məhz xanım İsmail qızı məndən müsahibə alsın. Təsəvvür edirsiniz və qismət oldu bu müsahibə, hə? Və mən o Zeynəb xanımın təkidi ilə, deyim, dəvəti ilə onların evinə getdim. Və bu çox belə o boyda sənətkar, sevdiyim insan və canlı görə bilmək imkanı. Mən qarşıladılar məni, mən evə daxil oldum və gördüm ki, Zeynəb xanım gəlir. Elə bilin ki, elə o həm işə hazır, belə deyim, elə bilin ki, bu saat qonaq gedəcək. Bax, o vəziyyətdə. Bir kraliçə görkəmində. Bəli, doğrudan da, bax, şahsadədir də. Və məni görüb neynəsə yaxşıdır. O bir zümzümə elədi, dedi ki, bəh, bəh, bel nazik, tel nazik, dil nazik. Yəni, bunu musiqi ilə oxudu. Əla.
Ve bizim çok güzel bir söhbətimiz, müsahibimiz alındı. Ve orada bir şey dedi mənə ki, güzel şiirlerim var, mahnılarım var, eşitmişim. Mənə niyə vermirsən? Dedim, mənim bütün mahnılarım sizə qurbandı. Çox təəssüf ki, bir işbirliyimiz alınmadı. Amma o təklifin özündə bir böyüklük var idi. Mən çox sevinirəm ki, bizim Azərbaycanımızın, Azərbaycan musiqisinin Zeynəb Xanlarovası var və bütün dünya Azərbaycan musiqisini onun adı ilə tanıyır. Çox sağ olun, xanım. Minnətdarıq. Nigar, sizi eşidək bu mahnıdan sonra. Bilirəm, xoşladığınız mahnıların içindədir bu mahnıda. Hazırda bu mahnını bir insana ait etmək mümkün deyil. Mən bu mahnı dinlədim deyə mahnını Azərbaycana ait etdim. Çünki mahnının sözlərində deyilir ki, hər eldə, obada hörmət görmüşəm. Yəni, doğrudan da bugün Azərbaycan bütün dünyada hörmət görür. Sonra deyilir ki, mahnıda özüm bu torpaqdayam, nəğməm dünyada. Təşəkkür edirəm sizə xatırlatdığınız üçün. Azərbaycanın bugün, yəni biz bu torpaqdayıq, səsimiz, sədamız bütün dünyadan eşidilir. Yəni, Azərbaycanlı olmaqdan doğrudan biz xoşbəxtik, Azərbaycanda yaşamaqdan xoşbəxtik. Azərbaycan xalqı xoşbəxtdir ki, məhz azərbaycanlıdır və bugün Azərbaycanımızın səsi dünyada eşidilir, hörmət görülür bütün dünyada və biz təbii ki, buna görə şəhidlərimizə borçluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Son 3 ildə biz o qədər xoşbəxt millətik ki, o qədər şeylərə, böyük şeylərə nail olmuşuq ki, doğrudan da xoşbəxt olmamaq mümkün deyil. Ona görə mən bu mahnını bütün Azərbaycanımıza aid edirəm. Çox sağ ol, Nigar, çox sağ ol. Beləliklə, hörmətli tamaşaçılarımız, Zeynəb Xanlarovanın repertuarından biri-birindən gözəl mahnıları dinləməkdə davam edirik və onlardan biri Sevirəm de mahnısıdır. Bu mahnını 1981-ci ildə ilk dəfə olaraq Respublikanın xalq artisti Ağadadaş Ağayev ifa edir. 2 ildən sonra Zeynəb Xanlarova da bu mahnıya müraciət edir və musiqi sevərlər üçün yeni bir şəkildə sevimli, əziz nəğmələrdən birinə çevrilir. Yandırdı kalbimi bakışlar yine sevgilim, bakışlar dünyanın bakışlar bana sevgilim. Ayrılığı yaman çektim, yakır beni hasretim, gel ruhumu şad et. Gönlüm gamin eyler, dilim nağmelesinler, peki bana bir de gel, sevirem de.
Respublikanın emektar artisti Fergane Qasımova. Fergane Hanım, hoş gördük sizi. Zeynep Xanlarovanı həmişə mən görmək həsrəti ilə ürəyim çırpınırdı. Amma onu mən 23-cü ilin dekabrın 5-də öz solo konsertimizdə gördüm ki, qulağımıza səs gəlir. Zeynep Xanım məşq gəlir, dedim. Mən atama dərə edirəm. Dün dedi, xahiş edirəm, mən Zeynep Xanlarovu görmək istəyirəm. Gəldik, məşqə qulaq astıq, bir pauzada girdik, görüşdük, şəkil falan çəkdirdik. Ali mənim deyir ki, Zeynep Xanım, bugün konsertimizi sizi dəvət edirik. Ali, mən bu paltarda, amma paltarı o qədər gözəl idi ki, adi sifatimli dedi. Amma onun da üstündə qaşlar süslənmiş elbisəsi var idi. Yəni, biz onun mahnılarıyla böyüdük, onun repertuarlarıyla böyüdük və onun hətta səhnədə hərəkətlərini izləmişəm özüm ki, necə bu hərəkətləri hər mahnıya uyğun libaslar, hər mahnıya uyğun, sanki hərəsi bir filmdir, hərəsi bir əsər kimidir, yəni adi bir şeylər deyil. Mən Zeynep Xanlarovayam. Möhkəm-möhkəm can sağlığı, daha gözəl uca yaşları fəth etməyə arzu edirəm və səhnəmizdən heç vaxt əski olmasın. Amin, amin. Çox sağ olun. Buyurun, Sadıq müəllim, nə isə təkili söyləmək istəyir? 83-84-cü ildə Cəlilabadda biz konsertdə olanda, stadionda, Adıdaş müəllim bu mahnını oxudu. Bu mahnını oxudu, Zeynep xanım da xəsiyyətini indi bilənlər bilir daha. Dedi, bəh-bə, əcəb qaşaq mahnıdır. Zanıq ki, Bakıya gedən kimi bunu zaps edirik, yadındadır. Gəldik Bakıya, bu mahnı zaps elədi, bu mahnı da ağaddaş bir daha Zeynep xanıma çox sağ ol desin ki, biraz da moda düşdü. Allah, sağ ol. 1983-cü ildə biz Türkiyəyə getdik, onda bizim əlaqələrimiz yaxşı döyürdü. Açıq teatroda konsert veririk, həmin konsertdə SSR-nin səfiri də iştirak edir. Konsert çox gözəl keçdi. Qutarandan sonra səfir dedi ki, mən sizi sabıları kollektivizdən bir yerdə səfiridə gözləyirəm, ziyafət verməyə istəyirəm. Biz səhərsi gün durduq, dedim ki, hamı hazır olsun, gedəcəyik də. Zeynep xanım dedi mənə ki, mən getmirəm, axşam konsertə hazırlaşıram, siz gedin də. Dedi, mən yaxşı. Nəysə, biz yığışdıq, getdik, orada səfir bizi qəbul edədi, qayıtdı ki, biz hanı xanım? Dedim ki, istirahat edir, akşam konsert okuyacak. Dedi, ona mənim bu sözlerimi çatdırın. Dedim, buyurun. Dedi, mən 2 ildir bura səfir gelmişim. Hələ buranın prezidentiyle görüşə bilməmişim. İmkan olmayıb. Çünkü onda əlaqələr yaxşı döyürdü. Ancak mən dünənləri o konsertdə elə bir körpü yarattı ki, bizim sevimli sənətkarımız. O həmin konsertdə mən nəhayət də ki, Prezidentlə görüşə bildim. Bu sözü mənə onu çatdırarsınız inşallah. Yəni, deməkdə məqsədim budur ki, musiqi həm də səhrətlər tanımır, həm siyasətdir, həm dostluqdir. Bilirsiniz, yəni bunların şahidi mən çox olmuşam və bu günləri qulaq astığımız Fərqanə balamızın da ifası çox gözəl idi. Alqış olsun bu bəstəkarlara, ifasılara. Minnətdarıq sizə. Rəşad İlyasov, buyurun. Fazil Rəhmənzadənin kitabında Zeynep xanım haqqında. Kitabda qeyd olunur. Nəğmə dolu könül kitabında qeyd edilir ki, hansı ölkədə olmaq istəyərdir? Çünki elə bir qitə yoxdur ki, Zeynep xanım orada olmasın. O da deyir ki, mən Çiliyə can olmuşam, Amerikaya can olmuşam, amma buradan bura Təbrizdə olmamışam. Mən istəyərdim Təbrizdə olum. O da necə olub? O dövrlərdə bilirsiniz, bizim dəyərli sənətkarlarımız ruhları şad olsun, Rəşid Beybutov olsun, Müslüm Maqamayev olsun, Şövkət xanım Ələkbərova İranda, Tehranda böyük silsilə konsertlər veriblər onlar. Zeynep xanımın öz söylədiklərini deyirəm, mən dedir o konsertlərdə o qrupda iştirak eləyəcəkdim. Sadəcə olaraq o vaxtki rəhbərlik orada, İranda olan rəhbərlik baxdılar, gördülər ki, dedilər, bu qız bura gəlsə, oxusa, buradakı azərbaycanlıları saxlamaq olmayacaq.
inqilab olacaq. Ona görə deyir, mənim oraya gəlişimi deyir, saxladılar. Hər zaman Zeynəb xanım bütün dünya azərbaycanlılarına xitab eləyib, ifalarında Danimarkanı söylədi, Avropada olsun, Türkiyədə yaşayan bizim soydaşlarımız olsun. Zeynəb xanımın bir dənə mahnısı elə bəsdir, gəl bacım, gəl qardaşım, bir olaq, yumruq olaq, sinəsi dağlanmasın, bölünməsin bu torpaq. Rauf Məmmədovun musiqisidir bu. Sözləri Zivar xanım Ağayeva. Amma biz 90-cı illərin şəhidlərindən sonra bilirsiniz, Zeynəb xanım bir il səhnəyə çıxmadı, bir il oxumadı və o vaxt Respublika sarayı adlanırdı, indiki Heydər Əliyev sarayı. Biz orada silsilə konsertləri hazırlaşırdıq. Dedi, bu mahnıya bir əlavələr eləmək istəyirəm, Ralfa dedi, biz də məşqdə oturmuşduq. İkinci bənddə belə bir sətirlər var. Zeynəb xanım ona əlavə elədi. Türkün qolu bükülməz, Türkün gücü tükənməz, bir kərə qalxan bayraq bir daha enməz, enməz. Bax, bu sözləri Zeynəb xanım özə əlavə elədi ora. Əlavəsidir. Çox sağ olun, təşəkkür edirik. Onun repertuarında yer alan gözəl mahnılardan biri Sevənlərə nəğmə deyək sözləri Rüfət Əhmədzadə, musiqisi yenə də Emin Sabitoğluna məxsus. Bu mahnı da Zeynəb xanımın mahnıları içində ən sevdiyimiz nəğmələrdəndir. Tut elime, kuşa gezer dünya. Ah, sen neye, benle kuş bahçe halı. Zeynallı. Buyurun Gülay xanım. Çox həyəcanlıyam, çox da daxilən kövrəlmişəm, niyə görə? Çünki düz 15-16 il öncə
Mən böyük bir müsabiqədə çıxış edəndə Zeynəb xanımın repertuarından ifa etmişdim. Yaman könlümə düşmüsən. Və telefon zəngi açaraq Zeynəb xanım o müsabiqəyə öz təbrikini bildirmişdi mənim üçün. Uğurlar arzu etmişdi mənim üçün və telefon zəngində söyləmişdi ki, mən inanıram ki, o qızın gələcəyi olacaq. Və bugünkü gündə mən Zeynəb xanıma həsr olan bir verilişdə çıxış edirəm, bir qonaq kimi. Bunun üçün çox fəxr edirəm, qürurlanıram və sizə çox dərin təşəkkür edirəm ki, belə dəyərli sənətkarlarla bir yerdə qonaq etmişsiniz məni. Çox təşəkkür edirəm. Minnətdarım. Təşəkkür edirik. Rəşaddan maraqlanaq görək, bu mahnı oxunan müddət ərzində kimin əlindən tutub dünyanı hərrənmək, fırlanmaq istəyi keçdi mi könlünüzdən? Mən açığı bu dəqiqə əlindən tutub fırlanmaq könlümdən keçsə, atamın əlindən tutmaq istəyərdim ki, yenə Zeynəb xanım gələ gedim. Yenə Zeynəb xanım gələ gedim, böyük məmnuniyyətlə. Bir şey də var, Zeynəb xanımı mən mahnılarını dinlədikcə bir şeyin də şahidi oluram yaş artdıqca. Çox psixoloji təsirə malik mahnılardır. Niyə? Mən sizə deyim, burada bəzi mahnılar var, dünyanın xoşbəxti mənəm dünyadadır. Məsəl üçün, insan oturub hansısa bir pesimistiyə qapılsa belə, musiqini eşidəndə istər-istəməz insanda bir həyat sevgisi, həyat eşqi yaranır. Yəni, bu təkcə mahnının özündən asıl deyil. Eyni zamanda ifaçıdan böyük bir şey asıldı. Məsəl üçün, gözəl ifaçılar var, hansılar ki, dinləyirsən və dinləməkdən zövq alırsan. Bir də var ki, ifaçını eyni zamanda səhnədə görməkdən zövq alırsan. Çünki Zeynəb xanım təkcə mahnını oxumurdu. Eyni zamanda yaşayırdı. Mənim üçün Zeynəb Xanlarova o müğənnidir ki, mən onu təkcə eşitmək yox. Eyni zamanda səhnədə görməkdən zövq alıram. Gözəl. Dilarə xanım, siz necə? Siz də yəqin bu emosiyaları paylaşırsınız. Həqiqətən bir daha mahnılara qulaq astıqca anlayırsan ki, Zeynəb xanım Xanlarova bu həyatın fəlsəfəsini çözmüş insandır. Yəni, həyat anlayan üçün komediyadır, anlamayan üçün faciə. Bütün mahnılarında sözlərinə diqqətlə fikir verirsiniz. Yəni, hər şey yaxşı olacaq. Bu belə oldu, yoxdur. Gəl, gidək, gəzək dünyanı, gəl, al qadamı. Əşi, heç nə problem deyil. Ümumiyyətlə, o heç nəyi qloballaşdırmamağın, böyütməməyin tərəfdarıdır. Bu, onun bugünkü günü gənclərə fora verməyinə də dəlalət eləyir. Səhnə görkəmi, ruhu, enerjisi nəinki ənginliklərə yüksəlib və eyni zamanda onun enerjisi qışqırır. Hər kəsi ona baxmağa vadar eləyir, ondan oxumağa vadar eləyir. Gülayımız da bu mahnının öhdəsindən o qədər gözəl gəldi. O qədər gözəl gəzişmələr eləmişdilər mahnının üzərində. Çox gözəl ruh gətirmişdilər. Bu deməkdir ki, dünya durduqca bu əsərlər yaşayacaq və gözəl sənətkarlarımız da o mahnını bir daha yaşadacaq. Çox sağ olun, Dilarə xanım. Zeynəb Xanlarova, bilir ki, ərəb dünyasının çox böyük bir müğənnisi olub, xalqın sevimlisi olub, bütün ərəb dünyasının umkulşum. Fransanın Edith Piaf, Zeynəb Xanlarova o çəkidə olan müğənnilərdəndir. Biz onu qədərini bilmirik. Çox sağ olun, Nadir müəllim. Təşəkkür edirik. Zeynəb Xanlarovanın bizə sevdirdiyi daha bir mahnı Sənə Qurban adlanır. Mahnının sözləri Mikail Müşviqin, musiqisi isə Ələkbər Tağıyevindir. Bəstəkar bu mahnını 1968-ci ildə Mikail Müşviqin dövlət səviyyəsində qeyd olunacaq 60 illik yübileyi üçün bəstələyib. Elə həmin ildə Zeynəb Xanlarova bu mahnını Xalq Çalğı Alətləri Orkestrinin müşayiəti ilə ifa edib. Sen bu canımı al, güne sene kurban.
fakirdir kal sana kurban. Ne zaman istersen aziz canımı, kumral gözlerinle al sana kurban. Ne zaman istersen aziz canımı, kumral gözlerinle al sana kurban. Sen müşfikin yanında kal giden sana kurban. İstesen bu canımı al giden sana kurban. Sen müşfikin yanında kal giden sana kurban. İstesen bu canımı al giden sana kurban. Topuğunda hal sana kurban. Gel çekmesin eme sen hicran dağı. Gümüş topuğunda hal sana kurban. Sen müşfikin yanında kal giden sana kurban. İstesen bu canımı al giden sana kurban. Sen müşfikin yanında kal giden sana kurban. Dilara Kazımova için alkışlarımız. Gözəl və böyük bəstəkarlar, sənətkarlardan sonra bu mahnı oxumaq həqiqətən mənim üçün çox çətin idi. Ona görə biz qərara gəldik, üslubu biraz dəyişdirək və biraz bəlkə müasir formada olsun. Reggae, biraz jazz qarışıq, amma mən namaq istəyirəm ki, hər kəsin xoşuna gəldi. Çox sağ olun. Xanım İsmail qızı ilə davam edək. Mən hesab edirəm ki, əlbət ki, əgər xələl gəlmirsə, Kantıya, belə deyim. Müasir səpkidə təqdim etməyin də öz özəlliyi var. Çünki gənclərə daha yaxın olur və gənclər üçün də mahnının ömrü uzanır. Düzdür, bu elə bir mahnıdır ki, nə gənci, nə yaşlısı, onsuz da hamının ürəyindədir. Amma mən belə yanaşmaları sevirəm. Ona görə Dilarə özünə məxsusdur və gözəl də ifa etdir. Əkbər, buyurun. Qal sənə qurban mahnısı Zeynəb xanımın öz dilindən eşitmişəm. Deyir, mənim repertuarımda ən möhkəm yer tutan mahnılardan biridir. Mən dünyanın hansı nöqtəsində olsam, mütləq o mahnını oxuyuram, çünki o mahnı böyük rəğbətlə, məhəbbətlə qarşılanır. Bir məqamı da vurğuluyum. Zeynəb xanımın ən üstün, müsbət cəhətlərindən biri də odur ki, mən fikir vermişəm, sənə qurban mahnısı Mikail Müşfiqin sözlərinədir.
O mahnının arasında muğam parçası var. Yazmaram ürəyim sizə anmasa. Sizin eşqinizlə alovlanmasa. El kəsib qarşımı burdaca sordu. Gözdən yaş çıxarmı ürək yanmasa. Ay, bravo, bravo Əkbər. Hansı şairin sözlərinə mahnını oxuyurdusa, o şairin də sözlərinə mahnı arasında muğam o şairdən olmalıydı. Bu çox müsbət bir göstəricidir. Gözəl, çox sağ olun Əkbər. Təşəkkür edirik. Hörmətli tamaşaçılar, biz belə bir fürsət yaratmışıq ki, siz də bizim verilişimizdən bir xatirə hədiyəsi əldə eləyəsiniz. Və ənənəmizə sadiq qalaraq mən bir sual səsləndirəcəm. Bu sual səslənən andan dərhal İctimai Televiziyanın Facebook səhifəsində post olaraq paylaşılacaq. Siz daxil olun bu posta və doğru bildiyiniz cavabları yazın. Həmin o doğru cavablar içindən Facebookda canlı yayım vasitəsilə təsadüflə bir cavab seçiləcək və həmin o bir nəfərə biz gördüyünüz bu qramofonu və bu qramofonda dinləmək üçün Zeynəb xanım Xanlarovanın mahnılarından ibarət bir-birindən gözəl, bax belə gözəl musiqiləri dinləmək üçün qramofon balı təqdim eləyəcəyik. Və nəzərinizə çatdırmaq istəyirəm ki, diqqətli olsanız sualı bu dəqiqə səsləndirəcəm və cavablarınızı hazır olun, yazın. Beləliklə, Zeynəb Xanlarova neçənci ildən opera və balet teatrının solisti kimi fəaliyyətə başlayıb? Əziz tamaşaçılar, Zeynəb Xanlarova sənətinə və şəxsiyyətinə olan aşiqliyimiz davam etməkdə və mənim indi adını çəkəcəyim növbəti mahnı məncə gürültülü alqış selinə səbəb olacaq. Bulaq suyu, dağ havası. Bəli, ən gözəl mahnılardan biri Oktay Kazımi və Cabir Novruz yaradıcılığının gözəl məhsullarından, yaradıcı işlərindən biri. Ümumiyyətlə, Zeynəb xanım bu iki müəllifin bir çox mahnılarını oxuyub, repertuarına salıb və ilk ifaçısı olub. Bulaq suyu, dağ havası mahnısını isə sənətkar 1987-ci ildə ifa etdi.
təqdimat. Alqışlarımız Dərviş Bənd. Təşəkkür. Buyurun, bu mahnıya yanaşmanız və bu mahnının ərsəyə gəlməsi məhz bu şəkildə. Eşidək sizi. Əslində, Zeynəb xanımın mahnıları uşaqlıqdan mənə çox xoşuma gəlirdi. Səsi, stili, hər şey, enerjisi. Bu mahnı eşitmişik və qərara gəldik ki, bundan rock versiyası, metal, belə ağır versiyası çox maraqlı alına bilər. Və məncə də alındı. Bu alqışlar da bunu göstərirdi. Çox sağ olun. Kənan, sizi də eşidək. Əvvəla, çox sağ olun ki, dəvət elədiniz. Biz çox fikirləşdik müxtəlif variantlar. Sonra gördük ki, mahnının əsası ritmdir. Ritmdəki qıvraq olmalıdır, şən olmalıdır. Mahnı özü pozitiv mahnıdır. Zeynəb xanım özü də həmişə pozitiv mahnılara müraciət edib, onunla da xalqın sevgisini qazanıb. Biz də fikirləşdik ki, ritmi pozitiv eləyək, qıvraq eləyək və biraz da səsi ağırlaşdıraq. Səsi ağırlaşdıraq, burada bizim qeyd eləmək istəyən Vüqar Musayevin böyük rolu oynayıb. Çox gözəl partiyalar yazıb, baraban zərb alətləri partiyası. Və belə də işlədik, düzünü deyim, çox belə tez, intensiv şəkildə alındı. Mənə elə gəlir ki, qiymətini xalq verər. Sağ olun, çox sağ olun. Gəlin belə eləyək, mən sizi yola salmayım. Elə siz buradaykən qonaqlarımızdan söhbət eləyək. Sizin üçün də maraqlı olar hər halda onların fikirləri, doğru mu? Xanım, mütləq bu mahnıya bilirəm sizin ürəyiniz dözməz. Bayaqdan ifa etdikcə elə bilin ki, belə ürəyimdən tikan çıxdı ki, Zeynəb xanlar və repertuarı və rock. Təsəvvür eləyirsiniz budur. Həm ağla sığmazdır. Həm də bu reallıqdır. O qədər gözəl, o qədər möhtəşəm. Bir şey deyim ki, o musiqinin zirvəsidir ki, hər formada gözəl alınır və sağ olsun musiqiçilər, sağ olsun ifaçı, çox gözəl təqdim elədilər. Mən inanıram ki, Zeynəb xanımın da ürəyindən olacaq bu və gənclərin laf ürəyindən olacaq və ömrü daha uzanacaq. Mən sizə təşəkkür edirəm bu təqdimata görə. Var olun, xanım, çox sağ olun. Buyurun, mən bilirəm, sizin də ürəyiniz sözlə dolu. Mahnı insanda xoşbəxtlik yaradır. Yəni, endorfin, serotonin, öz işini gördü bu mahnıyla. Bütün hormonlar. Xanımın sözünə qüvvət. Mən əminəm və bilirəm ki, bu mahnı eşidincə Zeynəb xanımın o qədər xoşuna gələcək ki, hesab edirəm ki, o özü bu aranjmanda oxumaq istəyəcək. Əla, bəli, o inqilabçı müğənnidir, o hər bir yeniliyə cəsarətlidir. Rəşad, buyurun, sizin də sözünüz var. Bu gənclərə də halal olsun ki, birinci ona görə ki, Zeynəb xanlarımın repertuarına müraciət ediblər. İkincisi ona görə ki, bunu bu cürə gözəl şəkildə milliləşdirərək, mən arzu edirəm ki, milliləşdirilmiş, bax, bu bizim rokumuz, bu rok sırf. Bütün dünyaya açılsın. İnanın ki, hamı roku sevəcək. Mən də təbrik edirəm. Doğrudan da mənə çox xoş təsir bağışladı. Elə proqram başlayandan mən çıldadım biraz əvvəl Rəşadın qulağına, Dilara xanımla danışıram ki, mən niçünsə Zeynəb xanımın ifasında səslənən mahnıları elə onun özü kimi ifa edən müğənləri rast gəlmək istəyirəm. Amma bu mahnı o qədər də mənə... Yəni, fərq bir müqayisə yaratmadı. Mən özümü dağların qoynunda, güllərin, çiçəklərin ətrafında hiss elədim, təbrik edirəm. Və bir məqamı da vurgulamaq istəyirəm, bilirəm ki, proqramımızın sonuna yaxınlaşırıq, Salim. Hər bir pərəstiş edən şəxsi üçün, onun üçün böyük bir göstəricidir ki, sevdiyi müğənni ilə ünsiyyətdə olsun, düzdür. Dövlət proqramlarında, Heydər Əliyev sarayında, konsertlərdə biz Zeynəb xanımla üz-üzə gəlmişik, görüşmüşük. Amma sarayda məşq eləyərkən mən ondan bir neçə dəqiqə ünsiyyətdə oldum və çox heyfsizlənirəm ki, kamera olmadı. Və mənə dedi ki, otur, mən təzə mahnı oxuyacam, sən mənə qulaq as. O mahnı sonra yeni ildə səsləndi. Darıxmışam sənin üçün, sənin qara gözlərin üçün. Zeynəb xanım əminəm ki, bizim proqrama baxır. Mən Zeynəb xanıma möhkəm can sağlığı arzulayıram. Allah onu və ailəsini qorusun. Zeynəb xanım, sizə olan sevgimiz, hörmətimiz, rəğbətimiz təmənnasız və sonsuzdur. 100 yaşın. Bravo.
Ekber o kadar sevir ki Zeynep Hanım'ı bir balaca misra okudu. Orada da jestini biz gördü ya Zeynep Hanım'ın. Çok sağ olun Ekber. Hala. Teşekkür. Derviş Band. Alkışlarımız Derviş Band için. Biz ise verilişimizi Zeynep Hanım'ın nöbeti mahnısıyla devam edeceğiz. Aziz tamaşaçılar, Zeynep Hanım'ın nöbeti eşideceğiniz mahnısı Seni Arzularam adlanır. Dağlarının başı kara, gözlerinin yaşı kara, aman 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 aman. Bugün bendim. Kız görmüş hey. Gözler şu kaşı kara, aman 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 aman, alın yaman aman aman. Emektar artist Elnare Abdullayeva. Hoş gördük, hoş geldiniz. Bu alkışlar sizin içindi Elnare Hanım. Ay ne güzel, ne güzel. Buyurun, buyurun. Eşideyiz sizi, hoş gelmişsiniz. Vallahi öyle bir insandan danışmak lazımdı ki, tabii ki bizim hele yaşımızda, başımızda, ne bileyim senetimizde hiç buna yol vermir. Ama biz sadece olarak bir onu deyirik ki, Zeynep Hanım. Dünyanın en güzel sənətkarı. Yani bütün dünyada ne kadar güzel adlar varsa hamısı size tabii ki layıkdır. Ve ben bir daha onu demek istedim ki Zeynep Hanım, Allah sizi var eləsin. Çok çok sağ olun. Ne yaxşı ki varsız. Ne yaxşı ki Allah sizi bizim dövlətimizə, millətimizə ve bize qismət eləyib. Ve biz sevə sevə illərlə sizi dinlədik.
Ve sizin eşkinizle, sizin necə deyirlər, o getdiyiniz yolla neçə neçə insanlar, neçə neçə sənətkarlar və oxuyan vaxt, oxumaq istəməyənlər hələ bu sənətə gəlmək istədilər. Həqiqətən, hamı elə bildi ki, Zeynəb Xanlarov olacaq, amma heç kim Zeynəb Xanlarov olmadı. Həqiqətən də heç kim Zeynəb Xanlarov olmadı, amma hərə öz yolunda getdi. Hərə özünə görə bir sənətkar oldu, amma heç biz sən ola bilmədik. Vallahi. Bravo. Çox sağ olun Elnarə xanım. Zamiq müəllim, buyurun. Bir gün Tofiq Quliyev, mərhum sənətkarımız, bəstəkar, zəng elədi Zeynəb xanıma ki, Qara Qarayev Kürdəmirdən deputat seçilib, millətvəkili. Bəs ora sizi də istəyirik, gedəsiniz. Dedi, yaxşı gedək. Və səhərsi günü gördüm Zeynəb xanım, mənə zəng elədi ki, gəl bizə, bir mahnı var Qara Qarayevin. Gəl ona bir baxaq görək. Mən də fikirləşdim, Qara Qarayevin mahnısı yoxdur axı, haradan oldu? Mindi maşına, getdim bunlara. Oturdum, dedi bizəm hansı musiqidir? Dedi, mən bu kino filmə yazılan musiqidir. Dedi, həm bilirəm, onun sözlərini dəyişmişik, səni arzularam. Oxuyacaq, harada? Kürdəmirdə. Xeyr ola, biz Qara Qarayevindən görüş var, Kürdəmir cəmatı. Gedib indi oturmuşuq Kürdəmirdə. Biz elan elədilər ki, Qara Qarayevdə Tofiq Quliyev oturub qabağda. Cəmat da doludur, Kürdəmir cəmatı. Deməli, indi səhnə açıldı, biz başladıq, elan elədilər. Qara Qarayev, səni arzularam. Qara baxır Tofiqə ki, bu nədir, mənə ələ salırlar. Mən belə mahnı yazmamışam. Musiqi başlanan kimi bu başa düşdü ki, bu onun musiqisidir. Və qutardıq mahnını, çox gözəl də alqışlandı. Təsəvvür edin ki, gəldi səhnə arxasına Qara Qarayev. Dedi ki, Kürdəmirdə sən mənim heykəlimi qoydun. Çox sağ ol, var ol. Dilarə xanım, buyurun. Eşitdiyimiz mahnıya münasibətdə Elnarə xanım bunu həqiqətən çox gözəl və özünə məxsus ifa elədi. Ümumiyyətlə, bugünkü çıxışçılar özləri kimi ifa elədilər. Elə onların da böyüklüyü ondadır ki, mahnını hər kəs özü öz ifası ilə yaşadır. Çünki izlən gedənin də izi qalmır. Doğru. Dünyada belə bir tendensiya var. Məsələn, elə qardaş Türkiyəni götürəndə köhnə mahnıları yeni aranjmanda, yeni üslubda, yeni müğənnilər ifa edirlər ki, təbii ki, bu orijinal orijinaldır, o heç nə əvəz edə bilməz. Amma mən düşünürəm ki, gənc nəslə o köhnə mahnıları köhnə üslubda qəbul etdirmək də çox asan məsələ deyil. Ona görə yeni üslubda onlara təqdim etməyə mən müsbət hal kimi qiymətləndirirəm ki, yəni bir növ gənclərin də qəlbinə sirayət etsin o mahnılar. O musiqlər təbii ki, Zeynəb Xanlarova ifasını heç nə əvəz edə bilməz. Amma yenə də düşünürəm ki, yeni üslubda, yeni aranjmanda, yeni təqdimatda dinləmək də başqa bir zövq verir. Təşəkkür edirəm buna görə. Çox sağ olun, Nigar. Təşəkkür edirik. Əziz qonaqlarımız və tamaşaçılarımız, hər birinizə dərin təşəkkürümüzü bildiririk. Çox minnətdarıq. İştirakınız üçün, alqışlarınız, bu xoş emosiyaları bizimlə bölüşdüyünüz üçün. Bugün hər zaman musiqi layihəsi olaraq, əziz tamaşaçılar, biz musiqimizin, mədəniyyətimizin sönməz günəşi Zeynəb Xanlarova yaradıcılığından danışdıq. Və gəlin hamımız qüdrətli sənətkarımızı ayaqda alqışlayaq. Xanımlar və cənablar, Zeynəb Xanlarova öz sənətinə, onun sənəti isə xalqımıza mənsubdur. Azərbaycan milləti var olduqca Zeynəb Xanlarovanın əsərləri, sənəti yaşayacaq. Sizi çox sevirik Zeynəb xanım və söyləyirik, yaxşı ki varsınız. Təşəkkür, yaşasın musiqi. Təşəkkür.